ABŞ keşişi Andrew Branson'un taleyi Türkiyə ilə əlaqələrə uzun müddətli və ciddi zərər vura bilər. Biz Türkiyənin, xüsusilə də Prezident Erdoğanın bizim çox yaxşı insan və heç bir pis əməl etməyən əsl xristiyan keşiş Bransona qarşı olduqca ədalətsiz və pis davranışını görürük. Bu, administrasiyanın heç zaman unutmayacağı bir hadisədir. Türk məhkəməsi Bransonun 21 aylıq terrorçuluq və casusluq ittihamı ilə həbsindən sonra ev dustaqlığından azad olunması ilə bağlı ikinci apellyasiya müraciətini rədd etdi. ABŞ ittihamların saxta olduğunu bildirir. Əlbəttə ki, bu bəyanatdan çox məyus olduq. Biz Bransonu ABŞ-a evə gətirmək istəyirik. Analitiklərin sözlərinə görə, Türkiyə Prezidenti Erdoğanın Türkiyədə saxlanılan Bransonu və digər Amerikalılar azad etməkdən imtina etməsi, Prezident Donald Trumpun Erdoğan ilə yaxşı başlayan əlaqələrindən sonra böhranı dərinləşdirib. ABŞ siyasi idarəçiləri Türkiyə ilə bağlı nə etməkdə, onu təsir, təzyiq göstərməkdə yaxud həvəsləndirməkdə çətinlik çəkir. Məqsəd Türkiyənin davranışını dəyişməyə nail olmaqdır. Andrew Branson məsələsi bütün bu narahatlıqları özündə cəmləşdirir. Branson işinə gəldikdə administrasiya bunun həll olunacağına inanırdı. Və bundan əlavə hesab edirəm ki, mömin xristiyan olan cənab Pompeo və cənab Pence Branson məsələsində mühüm evangelist elektoratın uzaqlaşa bilmək təhlükəsi nəzərindən baxır. A very important evangelical community. ABŞ rəsmiləri Türk lirəsinin dəyər itirməsindən sonra qlobal iqtisadi böhranın şahidi olurlar. Ancaq onlar həm də rəsmi Ankaranın bu iqtisadi böhranın özləri tərəfindən yaradıldığını deyir.